Topu ve Şarliga. Evet, turda günün daha bir karşılaşması. Aventis komandası ile Lidiyas komandası karşı karşıya gelir. Serim ilk öncəlik komandası artıya edilir. Danış edeyim sizi, Lidiyas komandasında kapıda Elman olan ön içeri. Emid. Komandanın kapitanı daha sonra İlhan, Tali, Arbuslan ve Mehmet diğer tarafta. Aventis komandasında kapıda İsmail ondan ön üstədə. Mehmet. Eli. Komandanın kapitanı daha sonra Ceyhun, Orhan ve Lüreyman. Elə ki bu ayetli devam edir. Komandalar da eşit olduqca bəhs edəcəm. Hakim golu qeyd alır, Orxan topu qapıdan keçirdi. Gəlin qol təkrarı nə bir daha izləyək. Hesab 1-0 olur. Aventis komandası 1, Lidiyas komandası 0. Ruslan. Ruslanın zərbəsi keçmədi. Həmid. Tali. Ötürməsi və qal Həmid. Topu qapıdan keçirdi, hesab bərabərləşdi. Gəlin qol təkrarını bir daha izləyək. Hesab 1-1 oldu. Bərabərlik ola. Gecə yemədi. Aventis komandası 1, Lidiyas komandası 1. Onlar çox erkən gəldi. Ceyhun. İlhan. Ceyhun da qaldı top. Bitirmədi topu. Zərbəsi İlman. Nasıl Məhməd zorlaşırdı. Kapitan Əli. İlhan. Şimdi hala ayak koydu. Künsen zərbe. Baş zərbəsi. Talihdən. Sinan oynadı daha bir künsen zərbe. Mehmet yerdə qaldı. Hakim çobunu qeydə aldı. Ceyhun çobunu oynamışdı rəqibə qarşı. Mehmet, Ali Rehman, Ceyhun. Talih'de kaldı top, Talih. Mehmet zərbə imkan vermedi ona. Ruslan zərbəsi. Mehmet. İlhan. Ali Rehman, Ceyhun. Orxan digər cinah çevirmək isə Əmid. Küçün zərbə alacaq. Ceyhun ora pası Əli, kapitan Orxan.
Mehmet. Tırma İlhan karşıladı. Mehmet. Talih. Mehmet ön istikametinde. Hakim bilir ki artık top meydana tərk etmişdi. Yan xəttinə top oyuna daxil etmək lazımdır. İlxan keçsə bir rəqibini. Qutur Məşi, Talih. Zərbəsi Məhəmməd ayaq qoydu ki, insan zərbə alacaq. Əmit. Zərbəsi Məhəmməd cüssəsi ilə zərbəni qarşısını kəsdi. Səhq kapitan Əli Çobuda oynamışdı həmdə qarşı. İlman İlxana doğru. Ara pas istəyir, Məhməd araya girdi. Zərbə! Məhəmməddən az vəklə top dirəyin yanına meydana tərk edir. Qapıdan zərbə olacaq. Bərabərlə hüküm sürür meydanda Ventes komandası ilə. Lides komandasının qarşılaşmasında. Günüş qarşılaşması Tavu Vəskər Ligasında. Hükuməli komandası ilə Könəbaçı komandası qarşı-qarşıya gəlmişdi. Könəbaçı komandası 8-2 hesabı ilə. Hükuməli komandasına qalib gəldi. İndi isə günün daha bir qarşılaşması. Lides komandası ilə Ventes komandası arasında oynanılır və hesab bərabərdir. Lider tutab var Roslan. Talihinin istiqamətində. Əli Rəhmanda qaldı top. Məhsi, Talih, Həmid. Tirdi topu, Əli topu aldı rəqibindən. Ruslan. İsmayal, Məhəmməd. Oturmayanlı şalanda. Həmid. Hakim daha öncə qobulu qeyd aldı. Cərimə zərbəsi. Ceyha. Orxan. Orxan zərbəsi Elma. Seyon. Və qol qapısında keçdi. Və komandasını önə keçirdi. Gəli qol təkrarını bir daha izləyək. Hesab 2-1 oldu. Aventis komandası 2. Lides komandası 1. Seyon komandasını önə keçirdi. Burada oyuncu dəyişiklik olub.
Lides komandasında Emre'nin yerine Murat meydanda da. Ruslan hakikaten topu aynı daxil edilecek Murat. Murat yerde kaldı. Çobudu var idi ona karşı. Mehmet, Ceo, buradan pressing var idi. Ruslan. Orhan, El Reman. Elman uzun oynadı. İsmail uzun ötürüm El Reman. Arada oyuncu değişil Amendes komandasında. El Reman'ın yerine kamera meydana daxil oldu. Ali. Düşünün zərbən səhəti. Çok bir sallandı. Geri dəqiq alandı. Ruslan. Dali. Yakına doğru. İsmail'de kaldı top. Hey Ruslan, düz oynamasın. Ortanı götür. Mehmet Ali düz oynuyor. Zeyhan kal ortada. İlhan, vetti zerbe. Murat sen yok, sen gel bırak. Mehmet, zərbə qapıya Elman. Ceyo, karşısına Murad var. Son müdaxilə Muraddan. Kamran, Orhan, tekrar Kamran, Ceyhan, Halet Ali Eten. İlman, İlhan. Git Murat, ele. Murat. Neyse. İstediği kim alamadı. Tam Mehmet'i düşündü. Sınan ayak koymuştu. Kamran. Orhan. Elinin zərbəsi Elman. İnsan zərbə alacaq. Akrobatik şəkildə zərbə indirmək cəhdi uğursuz alandı. Tali.
مهمت وبتجسي سيوه Sıfırsa talih çok da oynamış Orkan'a karşı. Oyunda sarı verek olacak. Oyundaki ilk sarı vereke Messi talihi gösterilecek. Serme serbest olacak tehlikeli bir noktada. Serbest geçmedi Kamra. Siyov ve gol. Nesil'e sakladı daha sonra. Kuvvetli zərbe ve iki yükselir. Gəlin gol ekranı bir daha izləyək. Hesabı 3-1 oldu. Avindes komandası 3, Liders komandası 1. Orxana doğru Əmit. Ceyhunda qaldı. Ceyhunun zərbəsi və gol. Daha bir gol gəlir Ceyhundan. Fərq üçə yüksəlir Ceyhun. Gəlin gol təkrarını bir daha izləyək. Hesab 4-1 olur. Fərq üçə yüksəlir. Avindis komandası 4. Lidiz komandası 1. Camra Əhmətli oynadı. Orxan ötürməsi Murad qarşıladı. Murad topu rəqibindən aldı. Ötürməsi Məhəmmədin. Ərbəcət uğursuz alanda. Düz oynayın yerler. Yerler düz oynayın. Elhan Gehtar. Talih sende. 11 sende Talih. Murat. Pas. O pas değil Murat. Yakşı kesmişim. Birinizde. Əli Orxan önü istiqamətində Talih. Keçid vermədi rəqibinə. Künsən zərbə olacaq. Əhmədin zərbəsi. Orxan. Qarşısını ötürmə. Talih uzaqlaşdırdı. Kamran. Əli. Elman. Talih. Əmit. Əhməd. Talih. Ceyhun, Talih qarşıladı. Qəbzətəsi Orxan. Orxan Kovu da oynamış Əmidə qarşı. Orada fualların sayı artıq 5-dir. Avindes komandası ehtiyatlı olmalıdır Murad. Şu sevindi rəqiblərindən İlxan. Kimsən sərbə olacaq. Talih, Talih, get dəyişmişsən. Gəl dəyişsən. Sənə lazım sən burada.
Hakim birincisini bitirdi, bir neçə dəqiqəli fasilə və sonra oyun qaldığı yerdən davam edəcək. İkincisə başlayır, oyun qaldığı yerdən davam edir. Nəzərdə çatdırım ki, hesab 4-1 Avandiyaz komandasının 4-1 hesablı üstünlüyü var Leaders komandası qarşısında. Trayalla şu anda Ali. Burada kapısı değişikli oldu Leaders komandasında. İlmanın yerine Terran kapıda da artık. İlxan açı bir rəqibini, sərbəsi keçmədi. Oynayın bir test olmaz, vermə. Atak getirir, atak getirir, yanmaq lazım deyil. Sıx əmin, sıx da. Zul, zul! Bırakılmış tərinə. Zərbəsi Məhəmməd çevirmək isə alamadı. Xələr Ruslanla Murad Məhəmməd Ruslan dibə, Ruslan dibə. Elxan. Pas. Qarşısına ötürmə düşüncə salamada. Sərbəst zərbə olacaq. Elə ayağını çox yüksəyə qaldırmışdı. Ziyon, Kamra. Murat, Ruslan. Uzun ötürmə İlxan. Ayaq qoymuşdu, qəbidən, top indi məhz sonda da Əhməd Kamran Əhməd Əhməd, Murad, zərbə və qol Zərbə, gərək bir qədər azalır, gəlin qol təkrarını bir daha izləyək Top 4-2 oldu bu arada Əli Rəhmanın qüvvətli zərbəsi. Kəzən oyun başlar, başlamaz. Tərlanın müdaxiləsi var idi. Daha sonra qapı tirinə tuş gəldi zərbə. Hesab qeyd etdim ki, 4-2 olub fərq. Bir qədər Zalib Aventis komandası 4, Leaders komandası 2. Arxan Şansın zərbə Məhəmməd Məhəmməd
Elxan, Məhəmməd. Durma Elxana doğru Məhəmməd araya girmişdi. Maqa, ata qutarana sonra tali ilə demək. Kim sərbə qeydə aldı. Zərbə Ruslan Gəldi arxanda Murat Pas Arxasında yox İlxan ötürməsi Heç kim toxuna bilmədi topa Seymur Gedin dəyəşin 4 diyarı topu Seymur bax yoxdur Seymur Kamran Ruslan Həmid Talih Həmid Sərbəsi keçmədi Ruslanın zərbəsi Sumayal 2 gözlər hərəkət qüvvəti Rus Qüvvəti zərbə gəldi Ruslanla davam edir Sumayal Çox yaxşı reaksiya verdi Talih Sərbəsi keçmədi Kamran Uzun ötürməli Rəymana doğru Talih araya girmiş Oxudu bu ötürməli ama Ötürməsi surətli idi Saxlaya bilmədi top özündə Həmid Murad Qüvvətli zərbə Kamran İlxan İlxan ön istiqamətində ötürmə İlxan çatdı topa İlxanın zərbəsi İsmayal Nəsə Kamran uzaqlaşdırdı Ruslan qüvvətli zərbə Alçıqla top qapının üstünə meydanı tərk edir Əli Orxan Başına çevirmək istəyir Təhvan uzaqlaşır da Əhməd Talih Ora pas istəyir Talih doğru İsmail də qaldı top Adam boşdur
Sər bəli Rəhmanlar. Səsvə düşmə mümkün olmadı. Sonra gəsici belə düz olmuş. Burad düşə oxuyur. Uslan uzun ötürmə. İsmail yaxşı. Dəf etməyi bacardı. Çıxışda düzgün oynamışdı. Yumruqladı sərbəni Murad. Murad yaxşı irələdi və qol özü də zərbə indirdi. Özü irələdi. Sona qədər mübarizə apardı və fərqi bir indirdi. Gəlin qol təkrarını bir daha izləyək. Hesab 4-3 olur. Ventus komandası 4. Lidiyas komandası 3. Fərq minimum indi 1-ə indi. İkinciyə daha hərəkətli başlayan tərəf. Lidiyas komandası da. Əmit çatdı topa. Uslan Murad Tali Əmət zərbə qapıya İsmail. Özəl bir qurtarış. Kimsən zərb olacaq. Topu da qeydə aldı. Burada qarşı daha bir müdaxilə var idi. Cərimə zərbəsi olacaq. Sərbə və qol Murada sərbəsi Uçuların arasından Canlı sədin arasından qapıya daxil oldu və hesab artıq bərabərdir. Gəlin qol təkrarını bir daha izləyək. Hesab 4-4 olur. Aventes komandası 4 Aventes komandası 4 İkincisiyə Aventes komandası 4-1 hesablı üstünü ilə yollanmışdı. İkincisiyə də daha çox topla oynayan tərəf. Daha çox hücum hərəkətləri artıq olan tərəf. Lidiyas komandası da hesabı bərabərləşdirməyə. Qadir oldular. Nail oldular. Hesab artıq bərabərdir. Əhməd Pas Aka pas Pas verin də Orta orta Əhməd şahını patkata görsün Zərbəsi olacaq. Kamra. Uslan başla. Murad sən getməyin. Bu səndədir. Topu bura. Bu səndədir. Gerəm topu bura. O səndədir. Kamra. Şundan çıda olur. Burxan da meydana tərk etdi. Əzmə topu. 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 Topu
Sorxan Kovud oynamış dəmirə qarşı. Sərmə sərbəs olacaq. Ceyhan, üstünə Əmit var, son müdaxilə Əmitdən. Kamran. Əhməd, Ceyhan. Təqib edirdi ona. Topu rəqibindən aldı. Yaxşı elədi. Kamranın zərbəsi alamadı. Alınmadı. Buraxmış cərmə. 4-2. Əşlan. Əhməd. Əli. Əli Rəma. Şurada İlxa. Ötürməsi İsmayıl. Zərbəsi İsmail Dəvətdə var da hakim Əli Rəhmanı sarıvəlqəli cəzalandırdı itirazlara görə. İlxan. Zərbəsi İsmail. Rəma Üstünə Talih var Sərbənin qarşısını kəsməyə bacardı Talih sürüşərək Daxil etməyə bacardı Üçüncüsün zərbə Ceyhan Tərlan Abi üçüncüsün zərbə digər cinahdan Uzun ötürmə Rəmanın başlığa zərbəsi Nişan Taymov Nişan Nişan
Kamra. Mehmet ne diyor? Mehmet. Zərbəsi, kimsən zərbə alacaq. Ali. Zərbəçi Tərlan. Özəl bir planşon. Sonra toxunuş etməyi bacardı. Kamra. Aslan araya girdi. Hakim qarşılaşmanı bitirdi. Aventis komandası 4. Lides komandası 4. Komandalar bərabər şəkildə meydana ayrılar. Hər iki komandaya bütün oyunlarda uğurlar arzu edirik.